Videoları izləyərkən bəyənməyi, abunə olmağı və abunə olduqdan sonra çıxan zıngrov butonuna toxunaraq bildirişləri aktiv etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Prezident yol tikintisinə 14 600 000 manat pul ayırdı. Prezident İlham Əliyev Beyləqan rayonu Mingəçevir, stansiya Mingəçevir Bəhramtəpə, Beyləqan avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Oxazın xəbərinə görə 26 min nəfər əhalinin yaşadığı 7 yaşayış məntəqəsini birləşdirən Mingəçevir stansiya, Mingəçevir Bəhramtəpə Beyləqan avtomobil yolunun tikinti məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu, xərclərinin bölgüsündə avtomobil yolları tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsait 14 milyon 600 manat Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Maliyyə Nazirliyinin sərəncamda göstərilən məbləğdə maliyyələşmənin təmin etmək tapşırılıb.